Zati müqəddəsləri, hörmətli Roma papası Fransisk xəzrətləri, hörmətli qonaqlar, xanımlar və cənablar. İlk növbədə Zati müqəddəsləri, sizi Azərbaycanda səmiyyətlə salamlayıram. Sizə və nümayəndə heyətinizə xoş gəlmişsiniz deyirəm. Keçən il Vatikanda görüşərkən mən sizi Azərbaycana dəvət etdim və çox şadam ki, siz dəvəti qəbul edib bugün ölkəmizə səfər edirsiniz. Bu səfərin çox böyük mənası var. Bu, tarixi bir səfərdir. Bu səfər Vatikan-Azərbaycan əlaqələrinin inkişafına böyük töhfə verəcək. Bu səfər bütün bəşəriyyət üçün önəmlidir. Çünki bu səfər bir də onu göstərir ki, sivilizasiyalar arası diyaloq yaşayır, davam edir, güclənir və biz çalışırıq ki, bu diyaloqa yeni təkan verək. Vatikan-Azərbaycan əlaqələri artıq 24 ildir ki, uğurla inkişaf edir. Qeyd etdiyim kimi, qarşılıqlı yüksək səviyyəli rəsmi səfərlər həyata keçirilibdir. 2012-ci ildə diplomatik əlaqələrimizin 20 illiyinə həsr edilmiş Vatikan muzeylərində Azərbaycan sərgisi keçirilmişdir. Bu ilk müsəlman ölkəsinin sərgisi məhz Azərbaycan sərgisi idi. Bizim əlaqələrimiz eyni zamanda ictimai təşkilatlar tərəfindən dəstəklənir. Və keçən ilin fevralında Cənubi Qafqazın ən böyük qeyri-hökumət təşkilatı olan Heydər Əliyev fondunun dəstəyi ilə Vatikanın San Marcellino və Pietro katakombalarının əsaslı təmir və bərpa işlərindən sonra açılışı olmuşdur. Bu gözəl hadisə bir də onu göstərir ki, həm bizim iki tərəfli əlaqələrimiz uğurla inkişaf edir. Eyni zamanda dinlər arası, mədəniyyətlər arası diyaloqun güclənməsi reallıqdır. Azərbaycanda əsrlər boyu bütün dinlərin, xalqların nümayəndələri sülh, ləyaqət, mehribanlıq şəraitində yaşamışlar. Bu gün də belədir. İctimai siyasi quruluşdan asılı olmayaraq bizim diyarımızda həmişə sivilizasiyalar qovuşub, həmişə Azərbaycan şərqlə qərb arasında körpü rolunu oynayıbdır. Bu həm coğrafi körpüdür, eyni zamanda mənəvi körpüdür. Azərbaycanda bütün dinlərin tarixi abidələri qorunub, bərpa edilir. Azərbaycan çox qədim diyardır. Biz fəxr edirik ki, dünyanın ən qədim məscidlərindən biri 743-cü ildə tikilmiş Şamaxı Cümə Məcidi Azərbaycanda yerləşir. Eyni zamanda bölgəmizin ən qədim kilsələrindən biri Qafqaz Albaniyası kilsəsi də Azərbaycanda yerləşir. Bakıda qədim atəşpərəslər məbədi vardır. Eyni zamanda pravoslav, katolik kilsələr, sinagogalar dövlət tərəfindən qorunur və bərpa edilir. Vatikan-Azərbaycan əlaqələrinin tarixində 2008-ci ildə çox əlamətdar hadisə baş vermişdir. 2008-ci ildə Bakıda katolik kilsəsinin açılışını biz qeyd etmişdik. Bakıda katolik kilsəsi 1912-ci ildə inşa edilmişdir. Ancaq 1934-cü ildə Sovet hakimiyyəti tərəfindən o kilsə dağıdılmışdır. Digər dini abidələr kimi, məscidlər, pravoslav kilsələri, sinagoglar da dağıdılmışdır. Və müstəqil Azərbaycan dövləti qərar qəbul etdi ki, Bakıda katolik kilsəsi yenidən tikilsin və bugün səhər Zati Müqəddəsləri siz
bu kilisədə dini mərasim keçirmişsiniz. Bu əlamətdar hadisədir. İlk növbədə biz tarixi ədalətsizliyi aradan qaldırdıq. Digər tərəfdən Azərbaycanda yaşayan katoliklər üçün də bu çox böyük hədiyyə olmuşdur. Bugün ölkəmizdə dinlər arası, xalqlar arası, millətlər arası münasibətlər nümunəvi xarakter daşıyır. Bunu təkcə biz demirik. Bütün Azərbaycan reallıqları ilə tanış olan xarici nümayəndələr də bunu qeyd edir. Biz bir çox təşəbbüsləri irəli sürmüşük. Onların içində artıq dünyada böyük şöhrət qazanmış Bakı prosesidir. Bakı prosesi 2008-ci ildə başlamışdır. Azərbaycan nadir ölkələrdəndir ki, həm Avropa Şurasına, həm İslam Əməkdaşlıq Təşkilatına üzvdür. Və 2008-ci ildə Bakıda keçirilmiş Avropa Şurasına üzv ölkələrin mədəniyyət nazirlərinin toplantısına biz müsəlman ölkələrinin mədəniyyət nazirlərini dəvət etdik. Tarixdə ilk dəfə idi ki, iki qurum arasında əlaqə yarandı və bu əlaqəni biz yaratdıq. 2009-cu ildə isə Bakıda müsəlman ölkələrinin mədəniyyət nazirlərinin toplantısına biz Avropa Şurasından nazirləri dəvət etdik. Beləliklə, bu prosesə Bakı prosesi verildi və bugün Bakı prosesi çərçivəsində bir çox beynəlxalq tədbirlər keçirilir ölkəmizdə. Onların içində dünya dini liderlərinin zirvə görüşünü qeyd etmək olar. İki gün bundan əvvəl 5-ci Bakı Humanitar Forumu öz işini başa vurdu və bu forumun əsas mövzularından biri multikulturalizmdir. İki ildən bir Azərbaycanda mədəniyyətlər arası diyaloq forumu keçirilir. Bütün bu təşəbbüslərin bir məqsədi var ki, bütün dinlərin nümayəndələri bir-biri ilə əməkdaşlıq etsinlər, qarşı durmaya yol verilməsin. Və bizim bu sahədəki uğurlu fəaliyyətimizi nəzərə alaraq BMT qərar qəbul etmişdir ki, BMT-nin 7-ci sivilizasiyalar arası qlobal forumu Bakıda keçirilsin və böyük müvəffəqiyyətlə bu il biz bu forumu Bakıda keçirdik. Belə tədbirlərin keçirilməsi ilk növbədə bizim özümüzə lazımdır, bizim insanlarımıza lazımdır. Çünki bu, bizim cəmiyyətimizə göndərilən çox müsbət bir siqnaldır, mesajdır. Digər tərəfdən, bütün dünyaya lazımdır. Əfsuslar olsun ki, dünyanın müxtəlif yerlərində, dini, milli zəmində müharibələr, münaqişələr, qarşı durma güclənir. Biz isə belə təşəbbüsləri irəli sürərək göstəririk ki, birgə yaşamaq mümkündür, bir-birinə hörmət etmək lazımdır və öz dininə hörmət edən mütləq başqasının dininə də hörmətlə yanaşmalıdır. Bu il Azərbaycanda multikulturalizm ili elan edilmişdir. Bizim üçün multikulturalizm həm həyat tərzidir, həm dövlətimizin apardığı siyasətdir. Və multikulturalizm ideyalarının təbliği işində Azərbaycan dünya miqyasında çox önəmli rol oynayır. Əfsuslar olsun ki, bəzi xadimlər, siyasətçilər, liderlər multikulturalizmlə bağlı bədmin fikirlər söyləyirlər ki, multikulturalizm iflasa uğrayıb, bunun gələcəyi yoxdur. Bu çox təhlükəli və yanlış fikirlərdir. Biz isə Azərbaycanda sübut edirik ki, multikulturalizm yaşayır, inkişaf edir, bizim ölkəmizi irəliyə aparır. Multikulturalizmin ünvanlarından biri Azərbaycandır. Biz fəxr edirik ki, biz çox millətli, çox konfessiyalı ölkəyik. Azərbaycanda yaşayan bütün dinlərin nümayəndələri ləyaqətlə yaşayırlar. Bizim ölkəmizin dəyərli vətəndaşlarıdır və bizim ümumi inkişafımıza böyük töhfələr verirlər.
ümumiyyətcə, humanitar sahədə böyük işlər görürük. Təhsilə böyük diqqət göstərilir. Azərbaycanda savadlığın səviyyəsi təxminən 100%-dir. Savadlılıq ekstremizmə, radikalizmə, nadanlığa qarşı bir manedir, bir səddir. Ona görə Azərbaycanda təhsilin inkişafına böyük diqqət göstərilir. Azərbaycan zəngin, mədəni irsinə malikdir və bu bizim cəmiyyətimizin əsasıdır. Biz milli mənəvi dəyərlərimizə çox sadiqik, eyni zamanda biz müasir ölkəyik, dünyəvi ölkəyik və Azərbaycan bu bölgədə müasirlik və inkişaf baxımından fərqlənən ölkələrdəndir. Əfsuslar olsun ki, bizim xalqımız humanitar fəlakətlə üzləşmişdir. 90-cı illərin əvvəllərində Ermənistanın Azərbaycana etdiyi hərbi təcavüz nəticəsində tarixi torpağımız olan Dağlı Qarabağ və onun ətrafında yerləşən 7 rayon erməni silahlı qüvvələri tərəfindən işğal edilmişdir. Bizim vətəndaşlarımız 1 milyon azərbaycanlı öz doğma torpağında qaçqın köçkün vəziyyətinə düşmüşdür. Torpaqlarının 20%-i işğal altındadır. Bizə qarşı etnik təmizləmə siyasəti aparılmışdır. Xalqımıza qarşı Xocalı soyqırımı törədilmişdir ki, bugün 10 ölkə bu soyqırımı rəsmən tanıyıbdır. ATƏT 2 dəfə işğal edilmiş torpaqlara fakt araşdırıcı missiyaları göndərib, o missiyaların məruzələri insanı dəhşətə gətirir. Bizim bütün tarixi, dini abidələrimiz Ermənistan tərəfindən dağıdılıb, bizim məscidlərimiz dağıdılıb, qəbirlərimiz dağıdılıb, muzeylərimiz talan edilib. Biz isə öz növbəmizdə Bakıda erməni kilsəsini bərpa etdik və Bakıda yerləşən erməni kilsəsində, erməni dilində 5000-dən çox kitab saxlanılır. Bax, fərq bundan ibarətdir. Bu onların hərəkətləri, bu da bizim münasibətimiz. Ona görə təsadüfi deyil ki, Azərbaycanı dünyada multikulturalizmin mərkəzi kimi tanıyırlar. Ermənistan-Azərbaycan münaqişəsinin həllinə gəldikdə, bu münaqişənin həlli beynəlxalq hüquq çərçivəsində həll edilməlidir. BMT Təhlükəsizlik Şurası, dünyanın ali qurumu, bu münaqişə ilə bağlı 4 qətnamə qəbul etmişdir. Bu qətnamələrdə erməni silahlı qüvvələrinin torpaqlarımızdan dərhal və şərtsiz çıxarılması nəzərdə tutulur. Əfsuslar olsun ki, bu qətnamələr yerinə yetirilmir və 20 ildən çoxdur ki, torpaqlarımız işğal altındadır. Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsi bütün başqa münaqişələr kimi ölkələrin suverenliyi və ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Qeyd etdiyim kimi, bu münaqişədən ölkəmiz, xalqımız böyük əziyyət çəkir. 90-cı illərin əvvəllərində əhalimiz 8 milyonu idi, onlardan 1 milyonu qaçqın köçkün. Yəni, o humanitar fəlakəti biz özümüz, öz gücümüzə həll etdik və həll edirik. Buna baxmayaraq, ölkəmiz inkişaf edir. Bu ay müstəqilliyimizin bərpasının 25 illiyini biz qeyd edəcəyik. Bu illər ərzində Azərbaycan böyük və şərəfli yol keçibdir. Biz beynəlxalq aləmdə böyük hörmətə malikik. Bir neçə il bundan əvvəl dünyanın 155 ölkəsi Azərbaycana səs verib, bizi BMT Təhlükəsizlik Şurasına qeyri-daimi üzv seçibdir. Son 13 il ərzində iqtisadiyyatımız 3 dəfə artıb, yoxsulluq, işsizlik 5%-ə düşüb. Azərbaycanda bir çox sosial layihələr icra edilir. Biz müasir dövlət qurmuşuq. Bugün Azərbaycan müstəqilliyin bərpasının 25 illiyini nikbinlik əhval ruhiyyəsində qarşılayır. Çünki biz sübut etdik özümüzə və dünyaya ki, biz azad müstəqil ölkə kimi yaşaya bilərik, uğurla yaşaya bilərik.
Azərbaycan bütün ölkəmizdə yaşayan xalqların doğma vətənidir. Azərbaycan möhkəm ayaqda durur. Biz müasir, dünyavi, inkişaf edən, əməkdaşlığa açıq olan ölkəyik. Və sizin zat-ı müqəddəsləri Azərbaycana səfəriniz bizim üçün tarixi hadisədir. Bu bizim üçün böyük şərəfdir. Siz bu gün səhər Katolik kilsəsində dini mərasim keçirmisiniz. Bu görüşdən sonra siz ölkəmizin ən böyük məcidi olan Heydər Məcidinə gedəcəksiniz. Siz Bakıdan bütün dünyaya çox açıq aydın mesaj göndərirsiniz ki, multikulturalizm, dinlər arası diyalog, xoş niyyət, xoş münasibət zəfər çalmalıdır, üstünlük təşkil etməlidir. Bugünkü görüşümdə sizə minnətdarlıq bildirərkən dedim ki, siz öz səfərinizlə bütün dünyanın diqqətini Azərbaycana cəlb etmişsiniz. Bütün qitələrdə sizin davamçılarınız, sizi dəstəkləyənlər bugün Bakıya baxırlar, ölkəmizlə, şəhərimizlə tanış olurlar, görürlər ki, dünyada, müsəlman aləmində müasir, dünyavi inkişaf edən ölkə var. Görürlər ki, bütün dünya katoliklərinin rəhbəri, zat-ı müqəddəsləri Fransisk bugün Bakıdadır. Buna görə bir daha bütün Azərbaycan xalqı adından sizə minnətdarlığımı bildirmək istəyirəm. Sizə can sağlığı, yeni uğurlar arzulayıram. Sağ olun.